და მოვიდა და თქვა მე უნდა წავიდეო იმაშიო. Omşi, mütevazı olur, az kuyacak. Ara ama mütevazı. Gelip dedi ki, ben müharibeye gitmeliyim. Ben dedim, necə yani gitmelisin? Dedi ki, beni çağırıblar. Ben gitmesine karşı idim. Çünkü yeni yetimə uşaqları var idi. Kızı 18, oğlu 17 yaşında idi. Bu uşaqları kime koyup gedirsən, təhsil almalıdırlar dedim. Heç nə olmaz, ben gitmeliyim dedi. Karşı çıxa bilməzdim. İkinci dəfə gələndə nə baş verdiyini mənə izah etməsini xahiş etdim. Dedi ki, necə yəni nə baş verir? Mən 42 yaşında kişiyəm, orada elə gənclər döyüşür, mənim ürəyim ağrıyır. Silah tutmağı belə bilmirlər. Bir dəfə də qırmızı körpüdə idik. Biz azərbaycanlıyıq və orada çox tanışlarımız var. Orada dedilər ki, sən belə döyüşçüsənsə bu tərəfə keç gəl. Onda Azərbaycanda da müharibə gedirdi. Dedi ki, bəli, mən azərbaycanlıyam. Amma mənim torpağım buradır. Ölsəm də bu torpaqda öləcəyəm. Tam başqa adam idi. Ayız bolu dabruneba ro iqo 90-da 1993-cü ildə sonuncu qayıdışı zamanı mən oxuyurdum. Evə gəldim. Səhərə gün imtahanım var idi. O dedi ki, daha getməyəcəyəm. Bilmirəm nə baş verdi. Səhər məktəbə getdim. Qayıdanda evdə yox idi. Qardaşımdan soruşdum. Dedim ki, uşaqlar gəldi, onlarla getdi. Mən necə qala bilərəm deyib və gedib. Atamı sonuncu dəfə belə görmüşdüm. 2 gün keçmişdi ki, gətirdilər. Romi Brundi Erdem Xuda Sahşi. Biçebi Romelits Magasanetan Agrotori Darçene Magatma Muasunes. Onunla birlikte döyüşen oğlanlar getirmiştiler. O Çamçeri de Qayada idiler. Bizim gençlerin çoxu orada helak oldu. Onlar yoldaşımı ve daha bir Rustavili oğlanın cesedini getirmiştiler. Onunla birlikte döyüşen oğlanlar mənə çox kömək etdiler. Bugüne kadar da əlaqə saxlayırlar. Ancak hükümetten hiçbir kömək olmadı. Mənə dedilər, sən gəncsən, sənə heç nə düşmür. Sonra qanun qəbul olundu və təqaüd verildi. Mən onda artıq yaşa dolmuşdum. Təqaüdü o zaman verdilər. Mən heç nə istəmirdim. Tək atam sağ olaydı. Heç düşünmürdüm ki, hökumət bizə yardım və ya pul versin. Sonra böyüdükcə çox inciyirdim ki, heç kim onu xatırlamır. Sonra bir xanım mənə zəng vurdu və dedi ki, mən Samirə Bayramovayam. Atamla bağlı görüşmək istədiyini bildirdi. Bu qız ondan sonra çox böyük mübarizə apardı. Bələdiyyə məclisinə məktublar yazırdı. Sonra ona dedilər ki, küçəyə ad verilməsi, abidə qoyulması üçün 1500-2000 imza olmalıdır. Bu kız çox işler gördü. Sonra Fortuna'nın çekilişleri aparılırdı. Sonra Meriya'da görüşler oldu. Çekiliş aparıldı. Sonra Mir'le görüştük. Vəd verdiler ki, 2 ay ərzində sürpriz olacaq. Abidə də olacaq. Memorialı da adı ilə əlavə olunacaq. Küçə də olacaq dediler. 2 ay 2 yıl oldu. Təəssüf ki, 2 il ərzində nə axtıra, nə zəng vuran olmadı. Bu iş bitti. Sadəcə yalan sözləridir. Atamın adı Rustavidə Meriya tərəfindən yerləşdirilmiş memorialda var. Ancaq anadan olduğu yerdə Marneuli'də onun adı yoxdur. Sonradan Rustaviyə köçüblər və burada yaşamağa davam edib. Bilmirəm, atamın adı Marneuli'də memorialda necə olmaya bilər? Rogor gitxat, ay... Rogor arunda yıqos Marneuli'də, mənə çəvi saxəli memorialda.